Hər kəsə salam dostlar, MUAKİ sosial şəbəkə üzərindən öz yayımlarına davam etməkdədir. Mövzumuz isə bəllidir. Müharibə və mübarizə, cəbhədə aparılan müharibə və koronavirusla aparılan mübarizə. Bugün də bu barədə danışacağıq. Qonaqlarımız var, qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Azərbaycan Respublikası Gənclər və İdman Naziri Mavini İntiqam Babayev, Azərbaycan Mətbuat Şurası İdarə Heyətinin üzvü 525-ci qəzetinin baş redaktoru Rəşad Məcid, Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının sədri Məryam Məcidova, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının sədri Faiq Məmmədov və İrəli İctimai Birliyinin baş katibi Fatimə Məsimli. Hər birinizi bir daha salamlayırıq, xoş gördük. İntiqam müəllim, ilk sualımız sizə ünvanlanacaq. Gənclərimiz hər bir sahədə aktivdirlər. Sizlər bu koronavirus mövzusunda könüllü olaraq dəstəklərini göstərirlər. Gənclərimiz həmçinin bu müharibə mövzusunda könüllü olaraq hərbi xidmətə yollanmaq üçün qeydiyyatdan keçirlər və Azərbaycan hüdudlarından kənarda da həmyerlilərimiz çox aktiv şəkildə aksiyalar keçirdirlər, Azərbaycana dəstək olurlar. Yəni, hər yerdən dəstək var gənclər baxımından. Mən təşəkkürümü bildirirəm ki, bugünkü görüşü maraqlı mövzuya həsr olunub. Bugün Azərbaycanda əlbəttə ki, biz son günlər müasir tariximizin şanlı səhifələrinin, qəhrəmanlıq sanlanmasının, yeni səhifələrin yazılmasını şahidik. Biz hər zaman onu qeyd edirik ki, Azərbaycan gəncliyi vətənpərvər gənclikdir. Azərbaycan gəncliyi hər zaman öz ölkəsinin, cəmiyyətinin inkişafına, öz töhfəsinə, xidmətini göstərməyə hazır olan gənclikdir. İstər könüllü qismində, istərsə ön cəbhədə, səngərdə, istərsə də arxa cəbhədə cəmiyyətimizin maariflənməsində, gənclərimizin, vətəndaşlarımızın qorunmasında hər zaman Azərbaycan gəncliyi öz dəstək xəttiylə seçilir. Həm beynəlxalq miqyasda, həm ölkə daxilində və ölkə prezidenti cənab İlham Əliyev dəfələrlə bunu vurgulayıb və xüsusilə də keçirilən gənclər toplantıda da bu qırmızı xəttlə gedən bir çağırış idi. Gənclərimizin vətənpərvər olması, könüllü olması və üzərinə məsuliyyəti götürməyi bacarmaq və bu dövlətin inkişafında gənclər daha yaxından iştirak etməli, öz potensialını ortaya qoymalıdır. Və bir məqama da diqqət yetirək ki, Gənclər və İdman Nazirliyi il ərzində vətənpərvərlik mövzusuna xüsusi diqqət ayırır. Yəni, bu təbliğat hər zaman davam etməkdədir. Bəs bu günlərdə və bu günlərdən sonra Gənclər və İdman Nazirliyi tərəfindən hər hansı xüsusi layihələrin yenidən gerçəkləşməsi nəzərdə tutulub, yəni sırf vətənpərvərlik mövzusu ilə bağlı? Söz yox ki, biz son aylarda xüsusilə bu onlayn rejimdə fəaliyyətimizi nəzərə alaraq daha çox sosial şəbəkələr üzərindən, internet üzərindən layihələr keçiririk. Mən bəzilərini qeyd edə bilərəm. Mənim qəhrəmanım layihəsi artıq sizin vasitələrə çox geniş işıqlandırılıb. Hal-hazır biz mənim qəhrəmanım layihəsinin, yəni ikinci mərhələsinə başlamışıq. Burada artıq daha geniş auditoriya. Yəni birinci mərhələdə biz sırf müharibədə olan qəhrəmanlarımızla bağlı yəni məlumatlandırma kampaniyası keçirirdiksə, hal-hazırda artıq qeyd etdim ki, COVID-19 cəbhəsində özünü göstərmiş birinci növbədə həkimlərimiz, digər sahədə çalışan fədakar insanlarımızın hər kəs kim ki, onu qəhrəman kimi görür, onun təbliğ edilməsinə çalışacaq. Biz evdə qal təbliğatdan qalma, Virtual Qarabağ İKT mərkəzi birgə olaraq bir sıra layihələr həyata keçirmişik. Bunu davam etmək niyyətindəyik və son günlər sosial şəbəkələrdə olan müxtəlif hashtaglərdə gənclərimizin yaxından iştirak etməsi, müxtəlif yəni həm petisiyaya qoşulması, gənclərimizin adiyyəti üzrə digər dövlətlərdən olan həm yaşıdları ilə beynəlxalq təşkilatlara müraciətləri təşkil olunur gənclər tərəfindən onların təşəbbüsü ilə. Və əlbəttə ki, biz bundan sonra da vətənpərvərlik mövzusunu hər zaman bizim üçün nömrə bir olan məsələdir. Yəni, biz hər il iş planı tutduqda mövzular dəyişə bilər. Prioritetlər ilə uyğun olaraq tələbatı olan dəyişə bilər. Amma dəyişməz bir mövzu var, bu vətənpərvərlik, vətəndaşlıq tərbiyəsidir. Çünki hər bir dövlət üçün mən düşünürəm ki, bu önəmli olan bir mövzudur. Amma bizim üçün bu iki qatlı olan mövzudur. Çünki bizim ərazi bütövlüyümüz pozulub, işğal altında torpağımız var və bizim tarixi düşmənimiz var. Ona görə biz daim vətənpərvərlik ruhunu yüksəldilməsinə yönəlmiş layihələrə dəstək verəcəyik və burada iştirak edən digər iştirakçıların da, yəni bu olan təşkilatlarla da biz əməkdaşlıq edərik. Yəni hamımız bir meydanda
bu layihələrin gerçəkləşməsinə çalışırıq. Bəli, İntiqam əm, sizin sözünüzə qüvvət, biz özümüz də MAK komandası olaraq daim bunun şahidi oluruq. Gənclər və İdman Nazirliyi onlayn şəkildə bir çox layihələri gerçəkləşdirməkdədir. Təşəkkür edirik və müzakirəmiz davam edəcək. İndi isə sözü Rəşad müəllimə vermək istəyirəm. Rəşad müəllim, hər zaman informasiya müharibəsi deyə bir fikir vurğulanır. İnformasiya müharibəsi dedikdə, yəni peşəkar nöqteyi nəzərdən yanaşsa, sırf olaraq nə nəzərdə tutulur? Hər hansısa bir statusların yazılması və yaxud da hər hansısa bir əks tərəfə şərhlərin yazılması, yəni lap dəqiqləşdirsək, informasiya müharibəsi dedikdə nə nəzərdə tutulur? Mən də sizi salamlayıram, İntiqam müəllimi, bizim gəncləri və bilirəm ki, belə bir mövzuda belə tədbir düzənləmişsiniz. İnformasiya müharibəsinə keçməzdən öncə mən onu deyim ki, bizim Azərbaycan gənclərinin ümumiyyətlə son vaxtlarda öz mübariz ovqatını göstərməsi, ruhu həmişə olduğu kimi yerində idi. Biz bunu 2016-cı ilin aprelində də görmüşdük, necə gənclər böyük ruh yüksəkliyi ilə cəbhəyə getmək, torpaqlarımızı işğaldan azad eləmək niyyətlərini coşkuyla bildirmişdilər. Bilirsiniz ki, bizim nəsil bu hadisələrin başlanğıcını görüb, mən Xocalı faciəsi baş verən dağdamda olmuşam, o fəlakətləri görmüşəm. Sonralar erməni cinayətkarları Xocalı faciəsi ilə bağlı deyirdilər ki, biz Azərbaycan xalqı qırmaq istəyirdik, Azərbaycan xalqının gözün qırmaq istəyirdik, onlardakı etiraz, mübarizə ruhun əzmək istəyirdik. Amma zaman göstərdi ki, yeni nəsillər gəlir və yeni nəsillərdə heç bir qorxu, hürkü bilmədən yenə də torpaqlarının azad olunması ilə bağlı mübarizəyə qalxırlar. Və 2016-cı ilin aprelində də gördük, bu gün də bu hadisələrdə bizim generalımız, yüksək çinli zabitlərimiz, əsgərlərimizlə birlikdə şəhid oldular və ona reaksiyanı həm Azərbaycanda, həm bütün dünyada gördülər. Mən gənclərimizdə qürur duydum, diasporadakı gənclərimizin müxtəlif ölkələrdə keçirdikləri nümayişlər, Azərbaycanda 14 iyulda gənclərin etirazı və orduya dəstək çağırışları. Bunlar hamısı göstərir ki, millətimizin mübarizə ruhu ölməzdi. Və dünən də cənab prezidentin sosial şəbəkədə paylaşdığı, biz heç vaxt torpaqlarımızın işğalı ilə barışmayacağıq, gün gələcək Azərbaycan bayrağı Xankəndində, Şuşada dalğalanacaq sözləri, nə qədər bu paylaşma səs verən insanlar, gənclər onu göstərir ki, Ali Başkomandan başda olmaqla Azərbaycan xalqı öz torpaqlarını mütləq azad edəcək və ermənilər onların rəhbərlərinin son günlərdəki sərhəddə təbliğatı da onu göstərir ki, bunlar məhz bu coşkunun, bu əzmin qarşısını almaq üçün belə bir təxribata yol veriblər və cəzasını da alıblar, alacaqlar. İnformasiya müharibəsi müxtəlif dövrlərdə əlbəttə ki, 20 il qabaq, 30 il qabaq daha başqa cür səslənirdi, amma indi informasiya texnologiyalarının sürətli inkişafı zəminində artıq bu yeni şəkildə özünü biruzəyə verir. İndi texnologiya gələtlə inkişaf edib ki, sosial şəbəkələr, müxtəlif informasiya qurumları bu həddindən artıq insanlardan, hökumətlərdən çeviklik tələb edir. Sən vaxtında hansısa informasiyanın qarşısını almasan, ona reaksiya verməsən, sən yalan informasiyanı üyüdən dəyirmanların suyunu vaxtında kəsməsən, o böyüyüb ətrafa sirayət edəcək. Bu mənada mən sizsə də gənclərimizdən çox razıyam. Müxtəlif dili bilən gənclərimiz müxtəlif sosial şəbəkələrdə erməni yalanlarına qarşı çox ağıllı arqumentlərlə, bəzən qəzəblə, hiddətlə öz fikirlərini bildirirdilər. Burada bilgisizlik müəyyən dərəcədə vətənpərvər coşku olan insanlarda bəyən bilgisizlik olur və bu burada görürsən lazım olmayan müharibə şəraitində qənaətbəxş olmayacaq hansısa fikirlərin söylənilməsi düşmən dəyirmanına su tökür. Buna görə də həddindən artıq bu müharibədə
həssas olmaq lazımdır. Birinci növbədə bu həssaslıq əlbəttə ki, dövlət qurumlarından tələb olunur və burada hər hansı bir ideologiyaya, informasiya müharibəsində məğlubiyyətə gətirib çıxaran hansısa fikirlərin söylənməsi qənaətbəxş deyil, olmamalıdır. İkinci növbədə indi əlbəttə ki, düşmən də uzun illərdir, müxtəlif ölkələrdə onların diasporu var, bir bu yalancı bir pafos ideya ətrafında birləşiblər. Ona görə dərli bir düşməndir və bu düşməndən də mübarizə aparmaq üçün daim ayıq olmaq lazımdır, daim vaxtında reaksiya vermək lazımdır. Bütün yerlərdə həm tutaq ki, hansısa yalan informasiyanı harada gördünsə ona qarşı vaxtında, zamanında həm sosial şəbəkələrdə, həm digər media strukturlarında cavab vermək lazımdır. Bu baxımdan gənclərimizin son vaxtlardakı mənfəaliyyətini bəxş sayıram və görürəm ki, gənclərimiz necə coşqundur. Bəli, Rəşad müəllim, həqiqətən də biz də bunun şahidi oluruq. Gənc dostlarımız aktivdirlər, müxtəlif qruplar ətrafında birləşiblər. İstərdim ki, növbəti sualımı Məryəm xanımı ünvanlayayım. Məryəm xanım, bu sosial şəbəkələrdə gənclərin davranış qaydaları ilə bağlı sizin də fikirləriniz bizə maraqlıdır. Çünki gənclərimiz müxtəlif qruplar yaradıblar, orada birləşiblər, müəyyən işlər görməyə başlayıblar. Eşidək fikirlərinizi, buyurun. İlk öncə hamını salamlayıram. Hörmətli İntiqam müəllim, əziz həmkarlar, Rəşad müəllim. Çox şadam sizi görməyə, bu çətin vaxtlarda da olsa biz birlikdə güc göstərib bir araya yığışırıqsa, bu artıq vətənimizin, vətənin gənclərinin necə də həmrək olduğunu bildirir və eyni zamanda gənclərlə işləyən qurumların da həmçinin. Təbii ki, bu gün informasiya müharibəsində müharibəsi ilə bir növ işləməkdə əsas rol gənclərdədir. Niyə görə? Çünki gənclər daha çevikdir, gənclər daha tez yeniliklərə öyrəşirlər və sosial mediada təbii ki, daha çox gənclər aktivdir. Eyni zamanda sosial mediada 90-cı illərin əvvəllərində və indiki zamanın ən böyük fərqi də ondan ibarətdir ki, biz heç bir ölkəyə getmədən belə evdə oturaraq kompüterlarımızın, telefonlarımızın arxasında öz vətənpərvərlərimizi nümayiş edə bilər. Yəni, buna görə artıq xüsusi maliyyə də lazım deyil. Və gənclərimiz də bundan çox yaxşı istifadə edirlər və həm aprel döyüşləri zamanı, həm iyul döyüşləri zamanı, yəni son həftə ərzində baş vermiş hadisələr zamanında gənclər öz dəstəyini əsirgəmədilər. Baxmayaraq ki, koronavirus pandemiyası zamanı demək olar ki, bir çox gəncin ya psixoloji çətinlikləri olub, çünki təhsildən uzaq qalıblar, həmkarlardan uzaq qalıblar, qrup yoldaşlarından uzaq qalıblar. Buna baxmayaraq, bu döyüşlər zamanı və döyüşdən sonra xüsusi bir ruh gəldi gənclərə. Bir növ pandemiya zamanı ayılma oldu, coşma oldu onların motivasiyasındakı. Bəli, biz birlikdə güclüyük və hətta pandemiyaya baxmayaraq belə hamı əlindən gələni eləməyə çalışdı. Biz də öz növbəmizdə bir neçə təşkilat yığışaraq həm fiziki aksiyalar həyata keçirdik, həm eyni zamanda sosial şəbəkələrdə. Yəqin ki, bilirsiniz ki, Ukrayna səfirliyinin qabağında təşəkkür aksiyası keçirmişdik ki, onların bəyanatı bizə bir növ dəstək kimi bəyanat imzalanmışdı və buna görə də biz gənclik olaraq düşündük ki, yaxşı olardı biz bu öz təşəkkürümüzü bildirək və bizə dəstək olan dövlətləri mütləq diqqətdə saxlayaq, onların gəncləri ilə daha da sıx əməkdaşlıq edək və bu da növbəti nəsillərin, təbii ki, gənclərin üzərinə düşür və təbii ki, gənc olaraq biz yalnız nə vaxtsa vəzifəyə gələrəm, bunu düzəldərəm, bunu edərəm, bəyanat hazırlayaram deyildir. Artıq indidən biz heç kimin vəzifəsindən asılı olmayaraq, heç kimin maliyyə vəziyyətindən asılı olmayaraq, heç bir şey güdmədən biz vətənpərvərlik ruhumuzu həmişə yüksək tutmalıyıq. Və gənclər indi hərəkət etməsə, yəni ki, edirlər və bu çox təqdirə layiq haldır. Təbii ki, gələcəkdə kim, bizdən qabaq gələn olan nəsillərə bir növ qınamaq ki, bizdən qabaq gələnlər bunu eləməyib, biz niyə eləməliyik? Yəni, bu düzgün yanaşma deyil. Ona görə biz həm bugünümüzü fikirləşməliyik gənclər olaraq, həm də gələcəyimizi fikirləşməliyik. Və mən çox şadam ki, Azərbaycan gəncliyi son günlərdə online kampaniyanın üzərində birləşərək düşmənə öz sözünü deyə bilib.
Təşəkkür edirəm Məryəm xanım. Faiq bəy, sualım sizədir. Tələbə gənclər təşkilatları hər zaman ölkədə baş verən hadisələrə reaksiya verən bir təşkilat olub. Maraqlıdır ki, pandemiyanın hökm sürdüyü bir dönəmdə hər kəs onlayn olaraq evdə oturmaq şərti ilə, məsafəni saxlamaq şərti ilə gənclərimiz birləşib nəsə edə bilirlərmi? Təşəkkür edirəm sualınız üçün, hörmətli İntiqam Məryəm, əziz həmkarlar. Siz çox düzgün qeyd elədiniz, tələbələr və tələbə gənclər təşkilatlarını xüsusilə birləşən fəal tələbələr həmişə ölkədə gedən bütün proseslərdə yaxından iştirak ediblər və tələbələrin xüsusiyyəti ondan ibarətdir ki, onlar bir çox hallarda çox şahəli olur onların fəal istiqamətləri, çünki təhsillər də fərqlidir və müxtəlif ixtisaslarda təhsil alırlar, müxtəlif peşəyə səbəblənmək üçün təhsil alırlar və hal-hazır ki, dövrdə də biz müşahidə edə bilirik ki, hər bir tələbəmiz onlayn kampaniyalar çərçivəsində, onlayn fəaliyyətlər çərçivəsində öz ixtisasına, öz biliklərini, öz bacarıqlarından arxalanıb ən yüksək formada vətənpərvərliyini nümayiş etdirir. İncəsənət sahəsində təhsil alan tələbələrimiz incəsənət sahəsi üzrə vətənpərvərliyini nümayiş etdirirlər. Sosial media vasitəsilə, sosial media resursları vasitəsilə, informasiya resursları vasitəsilə Azərbaycan mədəniyyəti, incəsənəti haqqında məlumatları təbliğ edirlər və həmin bu incəsənət və mədəniyyət vasitəsilə bizim ölkəmizə qarşı törədilən təcavüzü və bizim ölkəmizə qarşı törədilən təxribatı dünya ictimaiyyətinə çatdırırlar. Tarix ixtisasını oxuyan tələbələrimiz tarix vasitəsilə, beynəlxalq münasibətlər ixtisasını oxuyan tələbələrimiz beynəlxalq münasibətlərin nəzəriyyələri və beynəlxalq hüquq prinsiplərinə əsaslanaraq və ümumilikdə bütün tələbələrimiz çox sadə bir onların daxilində olan böyük vətənpərvərlik hissini arxalanıb sosial mediada və bilirik hazırki dövrdə əsas verə biləcəkləri fayda təbii ki Azərbaycan gənclərinin bu prosesə bu informasiya müharibəsində və informasiya aləmində düzgün məlumatların yayılmasıdır və səhv məlumatların təxribat xarakterli provokativ məlumatların yayılmasının qarşısını almaqdır. Və bu istiqamətdə də bizim gənclər, xüsusilə tələbələr çox yüksək fəallıq göstərirlər. Siz özünüz də görə bilərsiniz Twitter-da olan trendlərə, yəni Azərbaycan dünya trendinə düşdü bir neçə dəfə. Qarabağ is Azərbaycan hashtag-i ilə və Stop Armenian Aggression hashtag-i ilə, hansı ki bizim gənclərin və tələbələrin sosial mediadakı fəallığının mənim fikrimcə ən böyük indikatorlarından biridir. Və bununla yanaşı siz həmçinin görə bilərsiniz ki, hal-hazırda gənclərimiz çoxlu infografik məlumatlar hazırlayırlar və tələbələr və bu infografik məlumatlar xarici dillərdədir, bir çox ölkələrin dillərindədir və bu infografik məlumatlar vasitəsilə real faktlara əsaslanan, tarixi faktlara əsaslanan və beynəlxalq hüquqa əsaslanan məlumatlar yayılır və dünya ictimaiyyətinin belə deyək, bunun haqqında məlumatlığının artırılması istiqamətində gənclər tərəfindən intensiv və ən əsası sistematik iş aparılır. Biz indi hal-hazırda müşahidə edirik, bir çox təhsil müəssisələrinin tələbələri özləri üçün qruplar açıblar hətta və o qruplar vasitəsilə koordinasiya edilmiş formada bu informasiya yayılmasına iştirak edirlər. Yəni, hərə öz istiqamətində yox, onlar hətta bizim müşahidə edirik, bir çox universitetdə tələbələr birləşib mərkəzi şəkildə məlumat hazırlayır, hansı bir faktları hazırlayır, birləşdirir, bunu dil bilən tələbələr tərcümə edir fərqli-fərqli dillərə. Sonra koordinasiya olunmuş şəkildə istiqamətləri müəyyən edib, bu istiqamətlər üzrə başlar məlumatları yaymaq. Faiq bəy, bəs bu qruplar ətrafında, vurguladığınız işlər ətrafında neçə gənc toplaşıb? Minlərlə gəncdir. Yəni, mən sadəcə özüm olduğum qruplarda olan gənclərin sayını sizə desəm, bu təxmini 2000-ə yaxın gənc var yalnız mən olduğum qruplarda. Amma bu söhbət ondan gedir ki, mən olduğum qruplar bunun heç 10%-ni ya da 15%-ni təşkil etmir. Yəni, mən sadəcə qoşulduğum qruplara hansılar ki, tələbələr var mənim formada, orada da mən çalışan prosesdə iştirak edim, kömək edim. Onu mən hesablamışdım. Bu qruplar WhatsApp-dadır, Instagram-da var, Facebook-da var. Bəs, Faiq bəy, olmaz mı ki, bütün bu qruplar vurğulayır sizi? Dediniz ki, 10%-ni heç təşkil etmir. Bütün bu qrupları bir şəbəkəyə birləşdirərsiniz. Nəyə görə? Misal üçün, Twitter-də hər hansısa bir hashtag-lə başlıq yazanda hamıya birdən çatsın informasiya. Yəni, hər kəs birdən qoşulsun. Yeganə bir şəbəkə yaratmaq mümkündür sizin fikrinizdə? Bəli, belə bir şəbəkə əslində mövcuddur və artıq bu axır 2-3 gün ərzində bütün bu qruplarda olan gənclər də bir istiqamətləndiriyor ora. Bu Facebookda Azərbaycan Gəncliyi adında bir qrup var. Həmin o Azərbaycan Gəncliyi qrupu vasitəsilə də artıq orada səfərlərsə hal-hazırda 6000-dən çox üzv var. Üzvlərin sayı artıq həmin o qrupda. Həmin o qrup vasitəsilə bunun koordinasiya edilmiş formada həyata keçirilməsi üçün səylər göstərilir və bu qruplarda olan gənclər də biz dəvət edirik həmin o səhifələrə qoşulmağa. Amma ümumilikdə mənzərə çox-çox ürək açandı və trendlərə baxsaq, sosial mediadakı Azərbaycandan gələn məlumatlara baxsaq, görəcəksiniz ki, düşmən tərəfdən fərqli olaraq
biz hansı bir nağıllara ya da ki təxribatlara, təhqirlərlə məşğul deyilik. Bizim tərəf konkret olaraq faktlar, beynəlxalq hüquq, BMT-nin qətnamələri, tarix, tarixi faktlar və digər qurumların nümayəndələrinin statlarını istinad edib məlumatı paylaşır və bu da mənim fikrimcə digər ölkələrin nümayəndələri, beynəlxalq təşkilatların nümayəndələri qarşısında məncə Azərbaycan gəncliyi və tələbələrinin ən bariz və ən gözəl nümunəsidir ki, bizim vətənpərvərliyimiz aqressiya formasında deyil, hansısa bir təhqirlər, provokasiya formasında deyil, bizim vətənpərvərliyimiz, biliyimiz, savadımız, faktlara əsaslanmağımız formasında aparılır və həmişə düzgün tərəfdə elə bununla fərqlənibdir. Təşəkkür edirik Faiq bəy və onu da vurğulayaq ki, Gəncəriz ətrafında birləşdirən məkanlardan da biri MAQ-dir. Biz də sosial şəbəkə üzərindən yayımlarımızı davam edirik. Minlərlə gənci ətrafımızda topladığımıza görə nə xoş bizə. İrəli İctimai Birliyinin baş katibi Fatimə Məsimli. Onu da vurğulayaq ki, belə bir günlərdə gənclər təşkilatlarının da ətrafında kifayət qədər gənc olduğuna görə onlardan da biz aktiv addımların atılmasını gözləyirik. Fatimə, İrəli İctimai Birliyi bu günlərdə, ümumiyyətlə bu günlər ərəfəsində bundan sonra hansı layihələrin, vətənpərvərlik layihələrin reallaşdırılmasını nəzərdə tutub, hansı işləri görür? İlk öncə hər bir kəsi salamlayıram. Hörmətli İntiqam müəllim, Rəşad müəllim və digər qonaqlarım. Dəvətinizə görə təşəkkürümü bildirirəm. Mən düşünürəm ki, indiki bu dönəmdə gənclərimiz çox aktiv şəkildə iştirak etməlidirlər. Çünki müharibə sadəcə cəbhədə deyil, həm də sosial şəbəkələrdə informasiya müharibəsi gedir və gənclərimiz yaxından iştirak etməli, çox aktiv, ayıq-sayıq olmalıdırlar. Çünki onlar bilməlidirlər ki, qarşı tərəf müxtəlif hilələrlə, müxtəlif proqramlar vasitəsilə müəyyən məlumatlar əldə etməyə çalışırlar. Ki, daha sonraki müddətdə bu məlumatlar bizim əleyhimizə istifadə olunur. Məhz buna görə də gənclər göz açıq olmalıdır. Onlar bilməlidir ki, sosial şəbəkələrdə nəyi paylaşmaq olar, nəyi paylaşmaq olmaz. Onlar bilməlidir ki, sosial şəbəkələrdə qarşımıza çıxan, gördüyümüz hər xəbərə əsası olmayan informasiyalara etimad etməməliyik, etibar etməməliyik və yalnız aparıcı xəbər portallarının, dövlət qurumlarının rəsmi saytlarında yayımlanan məlumatları kütləvi şəkildə yayımlamalıyıq. Həmçinin mən düşünürəm ki, Faiq müəllimin də vurğuladığı kimi sosial şəbəkələrdə qarşı tərəfə cavablar verərkən xoşagəlməz ifadələrlə deyil də sivil qaydada mübarizə aparmalıyıq və düşməni faktlara əsaslanan cavablarla susturmalıyıq. O ki, qaldı İrəli İctimai Birliyinin bu müddət ərzində fəaliyyətinə, biz bu müddət ərzində əlimizdən gələni etməyə çalışırıq. Elə bu günlərdə bizim informasiya müharibəsinin sosial şəbəkələrdə və mətbuatda rolu mövzusunda gənclərlə bir onlayn görüşümüz keçiriləcəkdir. Bundan əlavə olaraq bir məqamı da qeyd etmək istəyirəm ki, Twitterda ölkə gəncliyinin başlatdığı kampaniyaya İrəli İctimai Birliyin gəncləri də aktiv şəkildə qoşulub və son 3 gün ərzində xarici dillərdə 60 minə yaxın tweet atılıb bu mövzuda və bu istiqamət bununla da yekunlaşmır, davam edir və önümüzdəki günlərdə bu sayın daha da artacağına ümid edirik. Təşəkkür edirik Fatimə, çox sağ olun. Sualım İntiqam müəllim olacaq və qonaqlarımızı da aktiv şəkildə bu müzakirədə iştirak etməyə dəvət edirəm. İntiqam müəllim, hazırda ölkəmizdə gənclər arasında, ümumiyyətlə müxtəlif yaş kateqoriyasına aid olan insanlar arasında çox gözəl, mükəmməl vətənpərvərlik abu havası formalaşıb. Bu ovqatı daim qoruyub saxlamaq üçün sizin fikrinizcə biz bundan sonra nələr etməliyik? Çox düzgün qeyd etdiniz, doğrudan da abu hava çox yüksək səviyyədədir. Və mən düşünürəm ki, burada artıq səsləndi. Yəni, bugün gənclərimiz tempi aşağı salmamalıdır. Gənclər düzgün istiqamətdədirlər və bu fəaliyyət davam etməlidir. Yəni, bizim gənclər siyasətini tənzimləyən, əlaqələndirən bir qurum kimi üzərimizə düşən misiyamdan ibarətdir ki, biz vətənpərvərlik istiqamətində yeni, maraqlı, interaktiv layihələri və təşəbbüsləri həyata keçirməliyik, dəstəkləməliyik. Həm özümüz nazirli olaraq, həm gənclərdən gələn təşəbbüsləri və bu işimizi davam edəcəyik. Eyni zamanda gənclərin özləri tərəfindən, yəni bugünlərdə yaşananlar, istər Bakıda keçirilən o kütləvi aksiyalarda ya bizim şəhidlərimizin
yola salma mərasimlərində bütün bu olan coşku, bu emosiya, yəni göz qabağındadır. Yəni bunu süni şəkildə təşkil etmək mümkün deyildi. Yəni heç kim, yəni nazirlik tutalım ki, hansı bir tədbirə insanı cəlb edə bilər. Müəyyən sayda insanı yığa bilər. Və yaxud hansı bir digər təşkilat. Amma bu emosiya ki, insanlarda özünü bir üzə verir, bunu heç cürə təşkil etmək mümkün deyil. Yəni, mən bu günlərdə düşünürəm ki, Azərbaycan xalqının hər bir nümayəndəsi bir daha böyük bir qürur hissi keçirdi ki, bu xalqa, bu millətə mənsubdur. Eyni zamanda dünyaya o həmrəyi nümayiş etdirdi. Çünki həmrəylik mühüm bir amildir. Və eyni zamanda sosial şəbəkələrdə, yəni bu qədər olan bu kütləvilik, müxtəlif o mövqeyin bildirilməsi, eyni zamanda təkrar demək istəyirəm ki, xaricdə yaşayan da soydaşlarımızın böyük bir kütləvi şəkildə Azərbaycana, vətənə dəstək verməsi göz qabağındadır. Yəni ki, bugün mən çox inanmaq istərdim ki, bu vətənpərvərlik ruhunun gənclərimizdə olmasında, eyni zamanda bugünə qədər dövlətin gənclər siyasətinin həyata keçirdiyi yəni fəaliyyətində bir müəyyən töhfəsi var. Yəni ölkə prezidenti gəncliyə çağırış etdiyi kimi ki, könüllü yazılmaq istəyənlər getsinlər, yazılsınlar. Qısa bir zamanda 10 minlərlə insanın bu çağırışa cavab verməyi yenə də gəncliyimizin o ruhunu nümayişidir. Biz əlbəttə ki, bundan sonra da, yəni həm bizim televiziya vasitəsilə maraqlı layihələrin həyata keçirilməsi, eyni zamanda düşünürəm ki, Azərbaycanın təbliği baxımından beynəlxalq auditoriyaya yönəlmiş, nəzərdə tutulmuş müxtəlif çarxların hazırlanması, qısa məlumatları əhatə edən tariximizlə bağlı faktları dünyaya çatdırmaq, əlbəttə ki, müasir üslubda, yəni ki, artıq 21-ci əsrdir və biz bu 21-ci əsrin şərtlərinə uyğun olaraq beynəlxalq miqyasda təqdim etdiyimiz məhsul yüksək keyfiyyətli olmalıdır. Eyni zamanda qısa, yığcam və s. Və burada hər bir insanın üzərinə bir məsuliyyət düşür. Kimsə bu məlumatları ortaya qoymalıdır. Çünki məlumatlar, informasiya, tariximiz çox geniş, çox böyükdür. Bunu qısa yığcam etməlidir. Kimsə bunu tərcümə etməlidir. Kimsə bunun kütləvi şəkildə təbliğinə məşğul olmalıdır. Demək ki, həm ziyalılarımız, həm gənclərimiz, həm ictimai fəallarımız, könüllülərimiz bütün hamısı bu prosesdə iştirak etməlidir. Eyni zamanda ölkə daxili, yəni ki, gənclərimizə yönəlik olaraq onlarda Azərbaycanla bağlı, Azərbaycanın mədəni irsini, tarixini düzgün təbliğ etmək, daha geniş təbliğ etmək üçün də müasir layihələr olmalıdır. Bizim bir müddət əvvəl Azərbaycan deyəndə adlı layihəmizi biz təqdim etdik. Yəni biz Azərbaycanda fəaliyyət göstərən blogerlərin bir qrupu ilə bu işə başladıq və bunu hal-hazırdakı dönəmdə davam etmək niyyətindəyik. Artıq yeni çağırışlara uyğun olaraq. Eyni zamanda yəqin ki, gələcəkdə bu sahədə bu artıq yəni Gənclər İdman Nazirliyinin səlahiyyətləri çərçivəsində deyil, amma biz də bu və ya digər şəkildə prosesdə iştirak edə bilərik ki, müxtəlif animasiyaların hazırlanması, bədii filmlərin çəkilməsi və s. Biz öz tərəfimizdən yenə də beynəlxalq auditoriya nəzərə alaraq hər Azərbaycan şəhər və rayon, işğal olunmuş şəhər və rayonla bağlı olaraq kampaniyamız davam edəcək. Yəni bizim üçün önəmlisi odur ki, yalnız hal-hazırda, yəni 12 iyulda Tovuz istiqamətində baş vermiş döyüşlərlə bağlı deyil, il boyu bu təbliğat getməlidir. İl boyu biz dünya ictimaiyyətinə Azərbaycan həqiqətlərini çatdırmalıyıq. Yəni bir tərəfdən ordumuzun gücü artır, hərbi sənayemiz güclənir. Yəni artıq heç kim üçün sirr qalmadı ki, ordumuz düşmənə layiqincə cavab verməyə qüdrətindədir və cavabını da verir. Eyni zamanda isə arxa cəbhədə gənclərin üzərinə düşən missiya, yəni cəmiyyətimizə düşən missiya odur ki, Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq, düzgün məlumatlar vermək, tarixi faktları çatdırmaq. Daha əvvəl sosial şəbəkələrlə bağlı fikir mübadiləsi getdi və çox yaxşıdır ki, gənclərimiz fəaldırlar və müasirdirlər. Müasir texnologiyadan istifadə edirlər. Əlbəttə ki, bu məqamda bəzən, Yaşar müəllimə razıyam ki, bəzən görürsən ki, məlumatsızlıq olur.
ve insanlar o məlumatsızlığı, gənclərimiz o emosiyaya kapanarak daha çox bəzən qeyri qeyri etik yaxud da hansı bir sözlerden istifadə etməklə çalışırlar ki, o ürəyində olan o emosiyanı ortaya qoysunlar. Əlbəttə mən onun tərəfdarı deyilim. Bəli, bu düşməndir. O düşmənə cavab səngərdə silahla verilir. Sosial şəbəkədə konkret faktla biz onu zərbə endirməliyik, onu susturmalıyıq. Nəyə görə? Çünki əgər biz yalnız Azərbaycan və Ermənistan bu yazışmada iştirak etsəydi, bu başqa məsələ. Amma burada dünya ictimaiyyəti var. Dünya baxır, dünya şahiddir, hörümçəyə, internetə. Ona görə düşünürəm ki, onlar dırnaq arası hansısa faktlar ortaya qoyur. Utanmadan yalanları ortaya qoya bilirlər. Biz də çalışmalıyıq ki, həqiqəti bilək, yəni silahlı olaq gənclərimiz və bunu konkret faktlarla dünya ictimaiyyətinə, bu sosial şəbəkələr üzərində çatdıraq. Və bugün hal-hazırda artıq dünya ictimaiyyətində onun şahidi olur ki, doğrudan da həqiqət bir tərəfdir. Yəni bu 10 illiklərlə davam edən bizim müharibəmiz, mübarizəmiz, torpaqlar işğal olunub və s. Bunun daha qədimə gedən kökləri var. Amma iş elə gətirib ki, onlar daha əvvəl bu kampaniya başladığına görə əsrlərlə, 10 illiklərlə dünyada bir rəy formalaşdırılır. Biz qısa bir zamanda, yəni bunu Ulu Öndərimiz, Ulu Öndər Heydər Əliyev başladı, ki bu blokadadan çıxmaq, məlumat, informasiya blokadadan çıxmaq, dünyaya göstərmək ki, birinci Azərbaycan haradır, Azərbaycan hansı dövlətdir və Azərbaycanın problemləri ilə ibarətdir. Və bugün artıq ölkə başçısı, cənab prezidentin rəhbərliyi aparılan siyasətdə, yəni onun bir çağırışı var ki, biz daim hücumda olmalıyıq. Yəni biz yalnız cavab verməməliyik, biz daim hücumda olmalıyıq və bu bugün də sabahda illərlə. Çünki tarixi qismətimiz belədir ki, nə o qonşular buradan köçəsi deyil, nə biz buradan köçəsi deyilik. Və tarix onu göstərir ki, vaxtaşırı olaraq onlar hansı bir fürsətdən istifadə edərək bizə qarşı ya mədəni təcavüz edirlər, ya hansısa bir təxribat törədirlər, ya qara yaxma kampaniyası keçirlər və yaxud da açıq hərbi təcavüzə keçirlər. Yəni tarix boyu biz onun şahidi olmuşuq və yaxud da terrordan istifadə edirlər. Demək ki, biz hər zaman, hər gün ucunda olmalıyıq. Düşmənin düşmənə qabaqlayıcı zərbələr indirməliyik və bizim silahımız bugün odur ki, biz düzgün işimizi qurmalıyıq sosial şəbəkədə, təbliğatda və bir müddət sonra əlbəttə mən əminəm ki, təkcə onlayn deyil, normal qaydada və digər tədbirlərini keçirməyə bərpa edəcək beynəlxalq layihələrimizi və o zaman da maksimum istifadə edərək biz dünya ictimaiyyətinə, dünya gənclərinə, dünyanın fəal olan gənclərinə Azərbaycanın mövqeyini, Azərbaycan həqiqəti çatdırmalı ki, onlar da öz çevrəsinə çatdırsınlar, düzgün getsinlər. Və əlbəttə ki, ictimaiyyətin, gəncliyin mövqeyi dəyişdikdə tədricən öz ölkələrində artıq ictimai siyasi dairələrə də bu öz təsirini göstərəcək. Parlamentlərinə, ayrı-ayrı dövlət qurumlarının qərar verməsinə və s. Buna görə biz bu işimizi davam etməliyik. Yenə deyirəm, bu bizim 365 gün həyatımızın fəaliyyəti olmalıdır. Digər hər hansı bir işlə məşğul olmamız yanaşı olaraq vətənpərvərlik, vətənin təbliğ edilməsi, Azərbaycan təbliğ edilməsi bizim üçün önəmli olan bir məqam. Və yenə də həssas olmaq lazımdır. Çünki düşmən də əlbəttə ki, çalışır ki, cavab versin. Ona görə müxtəlif fake profillər yaranılır, müxtəlif cəmiyyəti çaşqınlığa salmaq üçün addımlar atılır. Ayıq-sayıq olmaq lazımdır. Burada da qeyd olundu. Yəni bizim rəsmi qəbul olmuş mənbələrimiz var, dövlət qurumları var mövzudan asılı olaraq və onlara istinad edərək və əlbəttə ki, bizim tariximiz var. Mən çox istəyirəm ki, bizim alimlərimiz, ziyalılarımız bu işdə gənclərimizə dəstək olsunlar, o tariximizdən lazım olan çıxarışlar etsinlər, qısa, lakonik, konkret rəqəm, tarixi fakt göstərilməklə artıq gənclər də onu müxtəlif dillərə çevirərək sosial şəbəkələrdə, müasir formatda o təbliğatı davam etsin. İntiqam əlim, bir məqama diqqət yetirdiniz siz. İstərdim ki, mən də elə o mövzuda bağlı müzakirəmizi davam etdirim. Vurğuladınız ki, təbii ki, bu koronavirus bitdikdən sonra yenidən geniş, kütləvi şəkildə tədbirlərimiz olacaq, böyük işlər görəcəyik və bütün bu işlərin hələ ki görülməsinə mane olan koronavirusdur. Qonaqlarımızdan, digər qonaqlarımızdan da istərdim ki, aktiv şəkildə bu müzakirəyə qoşulsunlar. Koronavirusla bağlı, yəni müxtəlif çağırışlar oldu dövlət tərəfindən, müxtəlif media qurumları çağırışlar etdi, artıq bütün bu informasiya əhaliyə çatdırılıb.
Əhalinin bir çox hissəsi bu qaydalara ciddi şəkildə riayət edir, yəni azalma müşahidə olunur və s. ilaxır. Bəs bundan sonra, yəni sual bundan ibarətdir ki, bütün qaydalara lazımı səviyyədə riayət olunub. Yəni bundan artığı da olunmalı, yoxsa elə bununla artıq kifayətlənməliyik? Daha əvvəl qeyd etdiyimiz kimi, COVID-19 məsələsi artıq dünya üzrə bir doğrudan da bir müharibəyə çevrilib. Və biz bugün böyük güclü bir düşmənlə nəinki üzrəyik, çünki bu xəstəlik təkcə üzrə dayanmayıb. Yəni çevrəmizdə də var, ətrafımızda da var. Gözə görünməyən bir düşməndir, amma çox ciddi. Və bununla mübarizə əlbəttə ki, Azərbaycan dövlət olaraq, ölkə başçısı, yəni biz o ilk dövlətlərdənik ki, düzgün addımlar ilk gündən atıldı. Həm ölkə başçısının qeyd etdiyi kimi birinci növbədə insanların, vətəndaşlarımızın sağlamlığı məsələsidir gündəmdə və bütün dövlətin resursları buna yönəldi. Eyni zamanda əlbəttə ki, bu ağır günlərdə vətəndaşlarımızın sosial rifahının qorunub saxlanması, onlara iqtisadi dəstək göstərməsi istiqamətində də ciddi tapşırıqlar verildi, sərəncamlar imzalandı, addımlar atıldı. Vətəndaşlardan tələb olunan ondan ibarətdir ki, biz burada xeyli söhbət etdik ki, tədbirlərimiz bərpa olunsun, amma gözləyir ki, normal həyata qayıdaq, hansısa həm istirahətdə, işdə və s. Amma bunun üçün nə etmək lazımdır? Çox sadə olan bir məqamlar var ki, operativ qərargah tərəfindən, səhiyyə sistemi tərəfindən dəfələr boğulan ki, şəxsi gigiyenə gözləmək, sosial distansiyanı gözləmək, maskalardan istifadə etmək və s. Və mən düşünürəm ki, biz nə qədər düzgün şəkildə buna riayət etsək, daha tez qısalmış bir zamanda bu karantin rejimlərindən, bu məcburiyyətlərdən çıxa bilərik. Və burada başqa bir məsələ çıxır ortaya. Üzr istəyirəm. Yəni, əgər mən bugün maskadan istifadə edirəmsə və çalışıram ki, özümü qoruyum və ətrafımı qoruyum və bir hansı bir dükana girdikdə və yaxud da ictimai yerdə ya insanı görəndə ki, o, bugün də hətta bu cərimələrə baxmadan bu işi pozursa, mən bunu öz hüququmun taplanması kimi qəbul edirəm. Çünki bu insan bütün bu məcburiyyətlərə baxmayaraq, mən məcburam ki, o insanın davranışına görə mən də bu məcburiyyətlərə məruz qalım. Çünki onun kimi insanların attığı adımlar nəticəsində hələ də bu xəstəliyə yoluxanlar var. Düzdür, son günlər biz o tempi görürük ki, azalmaq üzrədir. Amma bu demək deyil ki, biz belə rahatlanmalıyıq ki, artıq bitdi, yox. Yəni, sabah yenidən boşluq verildikdə, yəni karantin rejimi yumuşaldıqda, əsas odur ki, insanlarımız yenidən o qaydaları pozmasın. Yəni, müəyyən bir müddət var ki, bunu gözləmək lazımdır. Yəni, və burada gəlirəm, ağır bir şey yox. Amma gözləməyəndə ağırlaşır. İlk mərhələdə cərimə yox idi, sonra cərimələr tətbiq olundu, ondan sonra daha sərt karantinlər tətbiq olundu. Yenə də düşünürəm ki, amma əksər xalqımız artıq düzgün yoldadır, başa düşür. Və mən çox istəyirdim ki, başa düşməyənləri başa salmaq lazımdır. Bir növ ictimai, demirəm ki, kiminsə yaxasından yapışıb demək lazımdır ki, ala götür, mütləq taxmalısan. Yox, sadəcə olaraq mədəni şəkildə o insanın şuur altı ola çatdırmaq lazımdır, qardaş. Ay xanım, ay canım, sən bunu etmədikdə özünü risk altında qoyursan, öz ailəni risk altında qoyursan, cəmiyyətimizi, xalqımızı. Əgər sən xalqımızı, cəmiyyətimizi zərbə altında qoyursan, bizim genofondumuza qarşı bu xəstəliyin yəni yeridilməsinə şərait yaradırsan, dəyirmandan su tökürsən, mən düşünürəm ki, bu artıq insanın qeyri-şüuri hərəkətinin nümayişidir. Vətəndaşlıq mövqeyinə zidd olan addımlardır və vətənimizə qarşı atılan addımlardır. Yəni, insanlar bəlkə də bunu sadə qəbul edə bilərlər, amma kökünə gedib çıxanda nəticə olaraq yəni bütün cəmiyyət əziyyət çəkə bilər bu atılan addımlardan. Ona görə mən sizin də veriliş vasitəsindən istifadə edirəm və burada gənclər, yəni bizim yəni iri gənclər təşkilatına rəhbərləri iştirak edir verilişdə. Xahiş edirəm ki, bunu insanlara çatdırmaq, mədəni şəkildə, öz çevrənizdə bunu çatdırmaq lazımdır ki, insanlar düzgün hərəkət etsinlər və onun nəticəsində mən əminəm ki, biz son olaraq, yəni bu bitdikdən sonra ən az itki vermiş dövlətlər sırasında olacaq. Çünki bugün biz görürük ki, dünyanın ən güclü dövlətlərində belə artıq yəni
ölen, xəstələnən, yoluxanların sayı, yəni yüz minlərə gelir. Şükürlər olsun ki, Azərbaycanda vəziyyət belə deyil. Yenə deyirəm, vaxtında dövlət başçısının, hökumətin atdığı addımlar, operativ qərargahın doğrudan da çevik fəaliyyət göstərməsi, bizim səhiyyə işçilərimizin doğrudan da arxa cəbhədə döyüş mövqeyində olması, yəni artıq onların da sırasında itkilərimiz var. Onlar da qəhrəmancasına öz həyatlarını qurban verirlər və digərləri bugün o həmin müəssisələrdə məcburdurlar ki, aylarla ailələrindən kənar orada qalsınlar. Düşünürəm ki, maska taxmıram, hava istidir və s. kimi deyən insanlar onları da düşünməlidir. Eyni zamanda əlbəttə ki, bizim polis işçilərimiz, bizim yanğın söndürənlərimiz, sürücülər, bütün o insanlar ki, bu ağır dövrdə çalışırlar ki, cəmiyyətin bu verdiyi gəlir sahəsində stabilliyi qorunub saxlansın, cəmiyyətimizi qoruyub saxlasınlar, müdafiə etsinlər. Təşəkkür edir İntiqam müəllim və mövzumuzla bağlı kifayət qədər dəyərli fikirlər səsləndirildi. Digər qonaqlarımızın da bu haqqında bəhs etdiyimiz mövzulara istərdik ki, fikirlərini eşidək. Buyurun, kimin əlavəsi varsa buyura bilər. Son iki sualla bağlı. Birincisi, gənclərimizin bu mübarizə ruhu ilə bağlı. Onu deyim ki, biz məğlub kompleksi olanda insanda o qələbə arzuluyor, qələbə təşnəsi olur. Və millətimizin də bu qələbəyə böyük ehtiyacı var. Mən 2016-cı il aprel döyüşlərindən sonra sərhəddə deməli rayonlarında olarkən, orada deməli döyüşdə ölən əsgərlərin dəyişdirilməsi mərasimində iştirak edən hərbçilər danışırdılar ki, Azərbaycan tərəfi öz şəhid olmuş əsgərlərini böyük törənlə, böyük ruh yüksəkliyi ilə bir qəhrəman kimi şəhidlərini deməli nəşin alır, bu törənlə gətirirdilər dəfn eləməyə. Erməni tərəfi isə elə bir sürüyüb aparırdılar can dərdi. Bu aprel döyüşləri onu göstərdi ki, arxayınlaşan ermənilərə onu sübut elədi ki, bu torpaqlar sizin deyil, bu torpaqlarda siz zəbt eləmişsiniz və onlarda böyük məyusluq hissi yaradı. Və bu məyusluq hissi növbəti dəfə inşallah Azərbaycanın Qarabağda torpaqlarını işğaldan azad edilməsi ilə daha artacaq. Və mən bayaq cənab prezidentin sosial şəbəkədə, Facebookda açıqlamasını nahaq misal çəkmədim. Ali Başkomandan bu cür qətiyyətlə deyirsə ki, biz heç vaxt bu torpaqlarımızın işğalı ilə barışmayacağıq. Biz bizim bayrağımız Xankəndində və Şuşada dalğalanacaq. Bu elə bilirəm ki, bütün xalqın mübariz vətənpərvər ovqatda olmasının vacibliyini göstərir və biz o qələbə bayraqları bizim şəhərlərə sancılana dək bu cür mübariz ovqatda olmalıyıq, inşallah olacağıq. Koronavirus da əsrimizin, indi dövrümüzün böyük bir bəlasıdır və bu bəlanın ən böyük problemlərindən biri odur ki, burada düşmən çox mücərrəddir, düşmən biraz da dərk olunmazdır. Bu mənada ilk proseslər başlayanda Azərbaycan Prezidentinin, Azərbaycan Hökumətinin çevik reaksiyası, hörmətli Mehriban xanımın çox mərhəmət dolu gözəl müraciətləri, insanlarımızı qorumaq, bir-birini qorumaq baxımından dolğun fikirləri elə bilirəm ki, xeyli dərəcədə böyük reaksiya doğurdu. Sonra isə həm deməli jurnalistlərimizin, həm ictimai xadimlərimizin, digər tanınan şəxslərin təbliğatı vasitəsindən elə bilirəm ki, insanlarımızda artıq bu təhlükənin nə dərəcədə dərin olduğunu başa düşdülər. Və indi son günlərdə də əlbəttə yoluxma sayının azalması bizə demək ümid verir ki, qısa bir zamandan sonra biz bu məndən də mübarizəmizdə uğurla nəticələnəcək və yenə Azərbaycan xalqı həm torpaqlarının işğaldan azad edərək, həm koronavirusa qalib gələrək öz sarsılmayan əzəmətin gücün göstərəcək. Bu yolda hamınıza uğurlar arzulayıram, çox məmnun oldum belə bir görüşdən, belə bir fikirləri eşitməkdən. Arzu edirəm ki, bir zamanlar da qələbə müjdəli xəbərləri beləcə bölüşək. Təşəkkür edirik, çox sağ olun. Digər qonaqlarımızdan da rica edəcəyik ki, haqqında bəhs etdiyimiz mövzularla bağlı qısa öz fikirlərini bildirsinlər. Məryəm xan, buyurun. Çox sağ olun bir daha. Mən də səslənilən fikirlərlə razıyam. Sadəcə bir məsələni də qeyd edim ki, gənclərin bir çox qismi hiss edir ki, yaşı biz cavanıq, biz COVID tutmayacaq və
Xüsusən onlara üzümü tutub demək istəyirəm ki, əgər özünüzü düşünmürsünüz, ən azı ailə üzvlərinizi düşünün və əgər ictimai qınaq yaratmaq istəyiriksə, biz gənc olaraq bundan utanmalı deyilik. Kimsə maska taxmırsa, biz bunu dilə gətirməliyik. Kimsə əlcək taxmırsa, biz bunu dilə gətirməliyik. Məsafəni saxlamırsa, dilə gətirməliyik. Yəni, başa düşürəm, mentalitet, mədəniyyət məsələsini dəyişmək çox çətindir. Yəni, kimsə desə ki, sən məndən kiçiksə, sən mənə niyə söz deyirsən? Mən özüm bilərəm, istəyirəm, qoruyuram məsafəni, istəyirəm, qorunmuram. Yəni, elə ifadələr də deyirlər. Amma biz bununla razılaşmalı deyilik. Biz əlimizdən gələn eləməliyik ki, bu mədəniyyətdə maksimum dərəcədə dəyişiklik edə bilək. O, sırf sosial məsafə mədəniyyətindən söhbət gedir burada, məsuliyyətli vətəndaş mədəniyyətindən söhbət gedir burada və bir daha bununla bağlı gənclərə utanmamağa çağırıram və mütləqi digərlərini həm sosial şəbəkələrdə, həm canlı şəkildə sosial məsuliyyətə cəlb etmələrini xahiş edirəm. Təşəkkür edirik, çox sağ olun. Faiq bəy, sizin də fikirlərinizi eşidək. Ən əvvəlki çıxışlarını qeyd etdik ki, bu məsələdə xüsusilə gənclərin ayıq olması çox vacibdir və o prosesdə yaxına iştirak etməsi. Çünki qeyd olunduğu kimi COVID bütün dünyanın hal-hazırda düşməninə çevrilir və bütün dünya ölkələrində olan mübarizə aparır və Azərbaycan bu mübarizədə ən uğurlu nümunələrdən biridir və bu nümunənin belə olmasının saxlanılması biz gənclərin üzərinə düşən öhdəliklərdən biridir ki, biz məsuliyyəti dərk edək və buna yanaşı həmçinin digər şəxslərdə də bu məsuliyyəti dərk etmələri üçün müəyyən fəaliyyətlər də keçirək, üst üstə təmizi verək. Və çox sevindici aldır ki, biz müşahidə edə bilirik ki, hazırda bizim gənclərimiz çox sayda könüllü formada bu proseslərdə iştirak edirlər və könüllü qismində çalışırlar ki, insanların sıx toplaşdığı yerlərdə bu sosial məsafənin qorunmasına, maskanın taxılmasına riayət olunsun. Bir çox hallarda hətta maska paylayır bizim gənclərimiz könüllü formada və ya polislərimizə dəstək olurlar ki, onların işi daha rahat geçsin və digər bu istiqamətlə faydalar olur. Yenə də mən də fürsətini istifadə edib gənclərə çağırış etmək istəyirəm ki, fəaliyyətlərdə iştirak eləsinlər təbii ki və könüllü qismində. Yəni, onların sadəcə özlərinin maska taxıb və sosial məsafə qorunması ilə iş yekunlaşmır. Gənclər həmçinin könüllü formada insanlar sıx toplaşdığı yerlərdə bu məsafənin qorunması üçün hansısa bir kampaniyalarda iştirak edə bilər. Sosial media vasitəsilə məlumatlılığın artırılması istiqamətində kampaniyalarda iştirak edə bilər və digər fəaliyyətlərdə iştirak edə bilər, hansı ki bu virusla mübarizə prosesinə ən azından bir hansı bir faydasını verə bilər könüllü formada. Və hətta bunda iştirak etmirlərsə belə, ən azından özləri bu qaydalara riayət edib digərlərdə nümunə olmalıdırlar ki, biz bu dedik, virus nöqtəsindən gələk və bu düşmənə də bütün digər düşmənlərimiz olduğu kimi ən layiqli cavabı verək və o düşmən üzərində qalibiyyət əldə edək. Təşəkkür edirik. Çox sağ olun. Fatımə, sonda sizin də fikirlərinizi eşidək. Buyurun. Koronavirus infeksiyası və bunun törətdiyi fəsadlar haqqında çox danışmaq olar. Lakin aydın məsələdir ki, isti yay fəslidir və isti havada evdə qalmaq bir qədər çətindir. Lakin bugün artıq hər kəs gözəl anlayır ki, hər şey vətəndaşın sosial məsuliyyətindən asılıdır. Biz bu mübarizədə bir olmalıyıq, həmrəylik göstərməliyik. Virusdan qoruyucu vasitələrdən istifadə etməliyik, karantin qaydalarına əməl etməliyik. Mən düşünürəm, biz həmrəylik göstərdiyimiz halda, bir olduğumuz halda tez bir zamanda bu bəlanı da dəf edəcək. Təşəkkür edirik, çox sağ olun və bugünkü mövzumuz çox geniş şəkildə müzakirə olundu. İntiqam müəllim, sonda istərdik ki, sözü sizə verək. Bütün bu haqqında bəhs etdiyimiz mövzularla bağlı sizin fikirlərinizi eşidək. Bir daha təşəkkür bildirirəm ki, MAK verilişi artıq bir neçə gündür sırf bizim gənclərin vətənpərvərlik mövzusuna yönəlmiş görüşləri təşkil edir. Yəni daim bu layihə çərçivəsində bu olub, amma bu son günlər konkret olaraq vətənpərvərliklə bağlı mövzu müzakirə olunur. Yəni əslində əlbəttə ki, bugün mən Azərbaycan gəncliyini düşünürəm ki, gənclərimiz bu son günlərdə həqiqətən də öz dövlətlərinin bir daha, yəni kimdəsə bəlkə də kiçici bir şübhə də var etsə, bu günlərdə xüsusilə hiss etdi ki, Azərbaycan güclü dövlətdir. Azərbaycan vətəndaşı olmaq fəxr və qürur hissi gətirən bir anlayışdır. Yəni bunu ulu öndərimiz vaxtıyla deyirdi ki, mən fəxr edirəm, mən Azərbaycanlıyam. Düşünürəm ki, bugün artıq müasir öz gəncliyi də bunu görür və bunun kökündə duran məsələ var. Çünki dövlətin lideri var. Dövlətin
güclü siyasi iradeye malik olan lideri var ki, dünya siyasi arenada, siyasi xəritədə Azərbaycan maraqlarını daim müdafiə edir, Azərbaycan maraqlarını daim dünyaya nümayiş etdirir və hər zaman Azərbaycan gəncliyinə böyük etimaddır. Azərbaycan gəncliyinin hər zaman düşüncəsi, fikri dinlənilir. Azərbaycan gəncləri nə düşünür, nə istəyirlər? Bunu hər zaman dövlət başçısı görüşlərdə hər zaman şərait yaradır və hər zaman da bütün görüşlərdə onlara, yəni gəncliyə yönəlmiş xüsusi mesajları var. Mən düşünürəm ki, bugün artıq əlbəttə ki, bu siyasətin nəticəsi olaraq və Azərbaycan gəncliyinin potensialını nəzərə alaraq, Azərbaycan gəncliyinin xüsusilə bugünlərdə göstərdiyi o gücü, vətənpərvər ruhunu nəzərə alaraq, mən əminəm ki, Azərbaycan ərazi bütövlüyüdə yaxın zamanda bərpa olunacaq. Azərbaycan bu COVID-19 kimi bəlalardan da atlayacaq və Azərbaycanı gələcəkdə çox firavan bir həyat gözləyir. Yəni bugün Azərbaycan, yəni hətta bu belə deyək də el dilindən desə bu vurhavurda Azərbaycan öz iqtisadi inkişaf tempini çalışır ki, qorusun, inkişafını davam etsin və hər hansı bir sahədə olsa olsun dünyanın ən güclü dövlətləri üçün tərəf müqabili kimi arzu olunan bir dövlət isə demək ki, gələcəkdə daha güclü olacaq. Gələcəkdə də Azərbaycan artıq dünya siyasi xəritəsində özünü layiq tutub və bu mövqeyi qoruyub saxlamaq lazımdır. Bunun üçün Azərbaycan gəncliyi daim vətənpərvər olmalı, daim vətəndaşlıq mövqeyindən çıxış etməli və daim hər kəs öz sahəsində, elmdə, yaradıcılıqda, təhsildə, idmanda, ictimai münasibətlərdə, beynəlxalq əməkdaşlıqda Azərbaycanımızı düşünmək lazımdır. Azərbaycanımız üçün çalışmaq lazımdır. Hamıya uğurlar, qələbələr və möhkəm can sağlığı arz edirəm. Çox sağ olun İntiqam müəllim. Sizə eləcə də digər qonaqlarımıza təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bizlə bərabər aktiv şəkildə bu müzakirədə siz də öz fikirlərinizi səsləndirdiniz. Təşəkkür edirik. Dostlar, əgər sizin də bu vətənpərvərlik mövzusunda aktiv fəaliyyətiniz varsa, İstərdik ki, bizimlə bölüşəsiniz. Çünki MAQ öz yayımlarını məhz sizin üçün edir. Çünki MAQ başqa cür ola da bilməzdi. Bu xüsusi günlərdə sizin görüşünüzə gəlir ki, siz də öz fikirlərinizi bölüşəsiniz. Öz fəaliyyətinizi geniş tamaşaçı auditoriyasına çatdırasınız. Bugün isə bu qədər. Növbəti yayımlarımızda görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.